Novruz bayramı günlərində Azərbaycana turist axını gözlənilir. Bunu Azərbaycan Turizm Assosiasiyası sədrinin müşaviri Müzəffər Ağa Kərimov Azərtaca müsahibəsində deyib. Bu il Rusiya, İran, Ərəb və Orta Asiya ölkələrindən olan qonaqlar bayramı qeyd etmək üçün ölkəmizi üz tutacaqlar. Onun sözlərinə görə turistlərin sayının artmasına təsir edən əsas amil ölkədə mövcud olan sabitlikdir. Bizim artıq turizm şirkətləri çox təcrübə qazanıblar və gələn turistlər üçün yeni marşrutlar, yeni proqramlar hazırlayırlar. İlk növbədə deyərdim ki, Bakı şəhərində və Abşeron yarımadasında və regionlarda, xüsusən şimal-qərb və şimal-şərq regionlarda, bunlar Şamaxı, Qəbələ, Şəki, Zaqatala, Qax, Quba-Qusar, Xaçmaz zonasında proqramlar hazırlayıblar ki, qonaqlar deməli, həmin yerlərə də gedib istirahat edəcəkdir. Otellərdə artıq bütün şərait yaradılıb, bronlaşdırma aparılıb. Mən deyərdim ki, hətta gələcəkdə bu barədə Azərbaycan Turizm Assosiasiyası öz proqnozlarını verib, yeni otellərin inşası lazımdır. Çünki Azərbaycanda hər il turistlərin sayı artır. Biz bildiyimiz kimi 2016-cı ilə nisbətən 2017-ci ildə Azərbaycana gələn turistlərin sayı 20%-dən çox artmışdır. 2018-də biz daha çox turist gözləyirik. Bayram günlərində otellərin demək olar ki, hamısının dolu olacağı gözlənilir. Müzəffər Ağa Kərimov bildirir ki, otel sahibləri bu günlərdə süni qiymət artımına yol verməməlidir. Təbii, Azərbaycan Turizm Assosiasiyası bir ictimai orqan kimi, bir ictimai təşkilat kimi otel sahiblərinə həmişə tövsiyə ediblər ki, bayram günləri qiymət artımı olmamalıdır, qiymətlər sabit olmalıdır. Çünki bura gələn turistləri cəlb etmək üçün süni qiymət artımına nə restoranlarda, nə otellərdə yol verilməməlidir. Bu nəyə görə? Çünki gələn turist qiymətin yüksək olduğunu görüb, elə zənn edəcək ki, bu qiymət həmişə belədir və digər qonşu ölkələrə üz tuta bilər. Və buna görə dönə-dönə Azərbaycan Turizm Assosiasiyası həm sahibkarları, həm otel menecerlərinə tövsiyə edir ki, süni qiymət artımına yol verməsinlər. Eyni qiymətlə turistləri qəbul etsinlər. Qeyd edək ki, bu il Novruz bayramı ilə əlaqədar ölkədə 7 gün qeyri-iş günü olacaq. Xanım Ağıyeva, Üsavidə Doğulu, Əfqan Puladlı, Azərtac.